O bəzi ağzı yavalar deyilər, Şamaxı, şor, hə, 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 şor. Ana, nə şor ala? Filosof mərkəzi olub, Şamaxı. Sən Şamaxının içində girirsən, divarda Şamaxıdan yetişən adamlar, şəkilləri var, barilyefləri var. Muğamın ən güclüsü də Şamaxı. Şamaxdan çıxıb, ay, sağ ol. Yəni, oradır ya, Muğamı da mərkəzi Şamaxıdır ya. Yəni, o... Qarabağ. Şamaxıdır. Məktəb Şamaxı məktəbidir. Ondan sonra artıq... Ha, onda alimin çıxmağı Şamaxı sürprizi deyil. Şamaxı sürprizi.